Salam, hər vaxtınız xeyir olsun, hörmətli Əmlak TV izləyiciləri. Bu gün Biləcəri qəsəbəsində avtovağzala yaxın bir ərazidə, Biləcəri İstirahət Mərkəzinin yaxınlığında 5 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşən 5 otaqlı mənzillə sizi tanış edəcəm. Buyurub baxa bilərsiniz. Bura giriş qapısıdır mənzilin. Uzun bir koridoru var. Otaqların, sanitar qovşaqların qapısı hamısı mənzil, koridora açılır, dəhlizə açılır. Yəni giriş qapısının sol tərəfində qonaq otağı yerləşir. Buyurun, baxın. Ev tam təmirlidir. İstilik xətləri hamısı çəkilib işlək vəziyyətdədir. Çıxırıq dəhlizə. Gəlir ki onun. Gedir, gelmir. Ha. Çıxırıq dəhlizə və giriş qapısının, gördüyünüz kimi giriş qapısının sağ tərəfində yerləşən yataq otağına daxil oluruq. Yataq otağı da tam təmirlidir gördüyünüz kimi. Çıxırıq dəhlizə və sol tərəfdə yerləşən, giriş qapısının sol tərəfində yerləşən uşaqlar üçün nəzərdə tutulmuş yataq otağına daxil oluruq. Yenidən çıxırıq dəhlizə. Sol tərəfdə yerləşən mətbəxə daxil oluruq. Mətbəx də iridir, böyükdür. Satışdan sonra mətbəx mebeli qalacaq, paltaryan qalır. Mətbəxin divarları boya-boy hamısı kafellə üzlənmişdir, bahalı kafellə üzlənib. Evdə telefonda fəaliyyət göstərir, Wi-Fi də var. Mətbəxdən daxil oluruq eyvana. Çox geniş və uzun bir eyvanı var. Burada şkaf da yerləşir, artıq əşyaların yığılması üçün. Kombi aparatı burada yerləşir. Buradan mənzərəsi də çox gözəldir gördüyünüz kimi. Buradan şəhər 9-cu mikrorayon görünür. Buradan şəhərin 9-cu mikrorayonu. Daxil oluruq yenidən də mətbəxə. Və buradan keçirik dəhlizə və giriş qapısı ilə üzbəüz yerləşən sanitar qovşağa baxış keçiririk. Bahalı kafeldən yığılıb sanitar qovşağı gördüyünüz kimi. Və hamama daxil oluruq. Hamamda duş kabina da var. Buyurun, baxın. Suşulka da yerləşir. Və buradan daxil oluruq 4-cü yataq otağına. Yəni bir zal, 4 yataq otağından ibarət mənzil. Və buradan daxil oluruq növbəti yataq otağına, uşaqlar üçün nəzərdə tutulmuş yataq otağına. Və bu yataq otağından da eyvana çıxış var. Buyurun, baxın. Buradan gördüyünüz kimi avtovağzalın binaları görünür. Bu tərəfdə Masazır, Xırdalan. Çox gözəl mənzərəsi var. Həyətdə də plaşatka var maşın saxlamaq üçün. Hörmətli izləyicilər, bir daha təkrar edirəm. Ev yerləşir Biləcəri qəsəbəsində, avtovağzal metrosuna yaxın bir ərazidə. Təmiri yaxşı, 5 otaqdan ibarətdir. Qanuni 5 otaq, kupsası da hal-hazırda demək, satışa hazır vəziyyətdədir. Bu evin, bu mənzilin ilkin qiyməti 207 min manatdır. Real alıcıya endirim olacaq. Xahiş edirəm Əmlak TV kanalına abunə olun. Videolarımızı bəyənin, paylaşın ki, gələcəkdə yeni çıxmış evlərlə sizə tanış edə bilim. Əlaqə nömrəsi 055 511 05 02. Çox sağ olun, təşəkkür edirəm bizə görə.